İngiltərənin Solihull şəhərindəki Range Rover zavodundan 6 milyonuncu avtomobil buraxılıb. Yubiley buraxılışlı avtomobil uzadılmış bazalı Range Rover LWB Vogue SE olub. Avtomobil qapı ətrafı yerdə nadir işıqlanmaya malikdir. Lampa 6 milyon rəqəmi ilə Land Rover loqotipini proyeksiya edir. Həmin şəkil avtomobilin yan güzgülərinə yerləşmiş, lokal işığın içinə həkk olunmuş, linzadan istifadə etməklə yaradılmışdır. 67 il boyunca Land Rover dünyada ən dözümlü və universal yolsuzluq avtomobilləri yaradıb. Bu müddətdə Land Rover avtomobillərində innovasiyalı texnologiyaları, dəbdəbəli dizaynı, inanılmaz komfortu və tayı bərabəri olmayan yolsuzluq qabiliyyətini üzvü sürətdə birləşdirə bilmişik. Onu da qeyd etməliyəm ki, 6 milyonuncu Land Rover məhz Range Rover-dir. Axı 2015-ci ildə biz orijinal yolsuzluq avtomobillərinin buraxılmasının 45-ci il dönümünü qeyd edirik. Bu model hələ də ən mükəmməl avtomobil hesab olunur. Bu sözləri Jaguar Land Rover'in dünya üzrə satış direktoru Andy Goss bildirib. Şirkət Şanxay Avto sərgisi çərçivəsində öz stendində yubiley buraxılışlı Land Rover nümayiş etdirəcək. Bundan əlavə yolsuzluq avtomobili Range Rover 45 illiyinə həsr olunmuş bir sıra tədbirlərdə iştirak edəcək və bundan sonra isə satışa çıxarılacaq.